abiyi biraz əri qəsəbəsi düz mərkəzində yerləşir. Hansı ki qəsəbənin o tay bu tay deyilən tunel var. Həmin tunelin giriş hissəsindədir. Gördüyünüz obyektlər həmi yola baxan xüsusi fokuslar var. Müxtəlif məqsədlərlə istifadə olunur. Obyektin qarşısında avtomobillərin dayanması üçün, parklanması üçün şərait var. O cümlədən avtomobili servisin dəmir yol tərəfində də avtomobillərin dayanması üçün yer var. Servis avtomobil kompleksi, belə ki, servisdə çayxana, təmir şəkləri, podyomiklər, boks, kafe, ofis otaqları mövcuddur. Yayda həmən gördüyünüz bu göyüşədə stolları qoyub kafe, yəni servisdə işləyən əməkdaşlar həm də digər adamlar istifadə edib dindirə bilər. Həm çölə, çöldən daxil olmalıdır. Buradan ikinci mərtəbəyə, kafeyə daxil olmalıdır. Kapalı hissəsidir, hansı ki burada 5 podyomlik, gördüyünüz kimi 5 podyomlik. Kiçik paltar dəyişmək üçün otaq, kiçik ofis hissəsi. Kəmir emalatxanasıdır, hansı ki servisin içinə daxil olur. Buradan ikinci mərtəbəyə də çöldən və daxildən də ikinci mərtəbəyə demişdən birləşəmlər. Bura servisin kafesidir. Yayda kafe stollar qoyulur istifadə eləmək üçün. Müxtəlif məqsədlərə də istifadə eləmək olar.